Prezident İlham Əliyev vətəndaşların 2013-cü il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Şəkidə çağırışçıların yola salınma mərasiminə ilk olaraq Ulu Öndər Heydər Əliyevin Şəki şəhər icra hakimiyyəti qarşısındakı abidəsinin ziyarəti ilə start verilib. Hərbi çağırışçılar abidə önünə gül dəstələri qoyaraq Ulu Öndərə öz ehtiramlarını bildiriblər. Daha sonra tədbir Hərbi Səfərbərlik İdarəsində davam edib. Tədbirdə Şəki Şəhər İcra Hakimiyyətinin üzvləri, hüquq mühafizə orqanlarının rəhbərləri, çağırışçılar və onlarla yanaşı valideynləri və yaxınları da iştirak ediblər. Rayon sakinləri öz evladlarını hərbi xidmətə böyük həvəslə yola salıblar. Çağırışçıları yola salmağa gələnlər onlara xeyir dua verib, vətənə layiqli xidmət etməyi tövsiyə ediblər. Bugün ikinci evladımı hərbi xidmətə yola salıram. Mən fəxr edirəm ki, vətəndən layiqli övlad böyütmüşəm, Azərbaycan xalqına layiqli xidmət edəcək. Arzu edirəm ki, bütün uşaqları xeyri, sağ-salamat gəlib gəlsin. Bugün mən sevincimin həddi-hüdudu yoxdur. Ona görə ki, nəvəmi hərbi xidmətə yola salıram. Bir nəvəm də Qubada hərbi xidmətdədir. Biri də A2-si Naxçıvandan hərbi xidmətdən gəldi. Xeyri, salamat gəlsin cümləmizin balaları. Başımızın üstündən qara kölgələr çəkilsin. Sülh olsun, əmnəmənlik olsun. Düşmana sinə gəlsinlər, arxa çevirməsinlər. Allah cümlə geyənləri salamat gətirsin. Bugün əsgər balamızı yola salıq. Hər bir əsgər olduğu üçün bizimki də hərbi xidmətə yola düşür. Biz fəxr edirik ki, bugünkü gündə bizim belə əsgərə yetişən oğullarımız var. Onlara arzu edirəm ki, getdiyi hərbi xidmətdə uğurlu olsun, vətən yolunda sadiq olsunlar, vətən borcunu layiqınca yerinə yetirsinlər, belə xeyri sağ-salamat gəlsin yarabb. Hərbi Səfərbərlik İdarəsinin məlumatına görə son illər ərzində Şəki rayonunda hərbi xidmətdən yayınma halları baş verməyib. Çağırışçılar isə müvafiq komissiyadan keçərək hərbi hissələrə yola salınırlar. Onlar hərbi xidmətə yola düşdükləri üçün qürur hissi keçirdiklərini bildirdilər. Fəxr edirəm, əsərə gedirəm. Getməyənlər də getsin. Ocun olsun, torpaqlarımız azad olsun. Mən əsgərə getməyimlə fəxr edirəm. Həmişə vətənin keşiyində durmaya hazıram. Tədbirdə iştirak edənlər çıxış edərək hərbi xidmətin necə bir şərəfli vəzifə olduğunu, onların qarşısında necə böyük bir məsuliyyətin durduğunu bildiriblər. Ordumuz çox güc inkişaf edir və elə silahlarımız da var ki, bəlkə bir çox inkişaf edən ölkələrdəmiz silahlardan yoxdur və ölkəmiz bu sahədə əgər Ali Baş Komandanımız əmir versə, vətənimizin torpaqlarımız azad olunması üçün bəlkə qısa vaxt ərzində Azərbaycan ordusu düşmən tapdağında olan torpaqlarımızı qısa vaxt ərzində geri qaytarmağa qadirdir və həmin ordunun özəyini sizin kimi gənclər təşkil edir. Nəzərinizə çatdıraq ki, ölkə başçısının sərəncamına əsasən 1995-ci ildə doğulmuş və çağırış gününə dək həmin gündə daxil olmaqla 18 yaşı tamam olmuş, habelə 1978-94-cü illərdə doğulmuş, yaşı 35-ə dək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində və Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq yaradılmış başqa silahlı birləşmələrdə müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikasının vətəndaşları 2013-cü il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılırlar. Qeyd edək ki, hərbi vəzifə və hərbi xidmət haqqında qanunda nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları isə 2013-cü il yanvarın 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Aygün Ağa Kişiyeva, Rasim Salihli, Fərid Rafiqoğlu, Kanal S xəbər.